Dörd varlıq, cəmaatın onlar barəsində etdikləri duanın səsini eşidər. İmam Sadiq əleyhissalam buyurmuşdur, dörd varlıq, cəmaatın onlar barəsində etdikləri duanın səsini eşidər. Birinci Peyğəmbər, ikinci Huruleyn, üçüncü Cənnət, dördüncü Cəhənnəm. Birinci, hər kəs Peyğəmbərə salavat göndərsə və ya ona salam versə, o həzrətə çatar və o həzrət onun cavabını verər. İkinci, hər kəs desə ki, Pərverdigara, məni Huruleynlə evləndir. Onlar onun səsini eşidər və deyərlər, Pərverdigara, filan kəs səndən bizi istəyir, bizi onunla evləndir. Üçüncü, hər kəs dua etsə ki, Pərverdigara, məni cənnətə daxil et. Behişt onun səsini eşidər və deyər, Pərverdigara, məndə onun üçün yer ayır. 4. Hər kəs cəhənnəm atəşindən Allaha pənah aparsa, cəhənnəm deyər, Pərverdigara, ona pənah ver.